Cəlilabad rayon sakini 2-ci qrup əlil Faba Nuriyev dövlət qurumlarından şikayətçi olduğunu deyir. Onun sözlərinə görə, mətbuat vasitəsilə prezidentə etdiyi son müraciətdən sonra polis bölməsinə aparılıb. Bundan əlavə, Nuriyev Faba, Əmək və Əhalinin Sosial Müdafiə Naziri Sahil Babayevin fəaliyyətindən də narazılığını ifadə edib. Salam dostlar, mən Cəlilabad rayon sakini 2-ci qrup əliyir. Nuriyev Faba Ovizoviç oğlu. Mənim müraciətim Azərbaycan İçkasının prezidenti İlham Əliyev və birinci vice-prezident Mehriban Əliyevayədir. Sizə bildirirəm ki, 2013-cü ildə Cəlilabad rayonunda mənim maşım vurub. Həmin qəzadan sonra mənim sol ayağım tamamilə işləmir. Dəfələrlə həm rayonda, həm də Bakı şəhərində müxtəlif xəstəxanalarda müayinə və müalicə olsam da bugünə kimi müalicəmin xeyri yoxdur. Bundan sonra 2016-cı ildə mənə ömürlük 2-ci qrup 50 dərəcəsi verilmişdi. Sonradan səhhətimdə ağırlaşma olduğundan qeydiyyatda olduğum Cəlilabad rayon parklinika şöbəsinə müraciət edib həkim komissiyasından keçib forması 88-dən müraciət eləmişəm. Birinci müraciətimdə 2016-cı ildə mənə verilən ömürlük 2-ci qrup 50 dərəcəsini kəsib, 3-cü qrup mən əvəz olundu. Sonra mən prezident İlham Əliyevə, birinci vice-prezident Mehriban Əliyevəyə, Nazirlər Kabinetinə, İnsan Hüquqları üzrə Müvəkkilinə, Milli Məclisə və Əmək Bakanının Sosial Müdafiəsi Nazirliyin, Əlillərinin Sosial Məsələlər üzrə Şöbəsinin, keçmiş müdiri Salay müəllimin qəbulunda olduğum mənə bildirdi ki, avqust ayında təkrar müraciət edəsən. 2017-ci ilin avqust ayında təkrar müraciət edəsən. Mən yenə də həkim komissiyasından keçib forma 88-dən təkrar müraciət elədim. Bu dəfəki müraciətimdə müraciətimdə 3-cü qrupu da tamamilə kəsdilər və internada göstərdilər ki, səndə əlillik dərəcəsi yoxdur. Bundan sonra mən yenə prezident İlham Əliyevə, birinci vice-prezident Mehriban Əliyevəyə, Nazirlər Kabinetinə, İnsan Hüquqları üzrə Müvəkkilinə, Nazirlər Milli Məclisə dəfələrlə həm yazılı formada, həm də mətbuat vasitəsilə müraciət elədim. Bu müraciətimdən sonra Cəlilabad rayon İcra Hakimiyyətinin keçmiş başçısını göstərişi ilə Cəlilabad rayon polis şöbəsinin əməkdaşları bizim evə gələrək mən yataq əlli olduğum halda məni götürüb apardıra Cəlilabad rayon polis şöbəsinə. Düz 4 saat orada məni saxladılar. Dəfələrlə mən polis rəisin müavini olan Mehman müəllimlə soruşdum ki, mənim bura nə səbəbdən gətiribsiniz? Dedi, rəisin birinci müavini gəlsin, hər şeyi özü sənə izah eləyəcək. 4 saatdan sonra rəisin birinci müavini Ələcdər deyilən şəxs gəldi. İçəri girən kimi küçə söhbətlərinlə məni təqqir elədi ki, sən haranı küçüyürsən, haranı içirsən, sən durub prezidentə mətbuat vasitəsilə müraciət eləyirsən. Mənə təzyiqlər olundu orada. Videolarım zadım silindi telefonda. Mən bu təzyiqlərə tab gətirməyib, sol ayağım qız oldu və əsmə verdi. Dəfələrlə mən polislərə yarvardım ki, heç olmasa bura gətiribsiniz. Heç olmasa imkan verir, anam gəlsin, ayaqlarımı ovuşdursun, siz mənim səsimə əhəmiyyət verən yox idi. Daha gördürəm, mənim vəziyyətim pisləşir, özümdən tamamilə gedirəm. Bundan sonra imkan verdirər, mühəm içəri girdi. Mühəm içəri girəndən sonra haqqüz saldı ki, təcrüti bir yardım çağırdılar polis şöbəsinə. Şöbəyə gələn həkimlər bildirdi ki, bunu nəyə gətiribsiniz? Bu yataq əllidir, bunu əsəbləşmək olmaz. Və məni götürə apardırlar Cəlilabad rayon mərkəzi xəstəxanasına. Orada mənə ikinci tibbi yardım olandan sonra mənə olan bu öz başlanığından bağlı dəfələrlə Daxil İşlər Nazirliyinin 102 çağrı mərkəzinə, baş prokuroruğa, İnsan hüquqları üzrə müvəkkilinə dəfələrlə müraciət elədim, həm yazılı formada, həm də mətbuat vasitəsilə. Bu müraciətimdən sonra Cəlilabad rayon polis şöbəsinin rəisi şəxsən özü məni qəbul elədi və bildirdi ki, 50 gün bərpa olunacaq və mənə 5 illik 2-ci qrup tezənlər əlillik dərəcəsi verildi. Amma mənə verilən əlillik dərəcəsi düzgün verilməyib. Mənim əlilliyim 1-ci qrupa aid olduğu halda mənə 2-ci qrup verilib. Bununla bağlı mən dəfələrlə Nazirlər Kabinetinə, prezident İlham Əliyev sizə, birinci vice-prezident Mehriban xanım Əliyevaya sizə dəfələrlə müraciət eləmişəm. Mənim məktubumun baxılması üçün Səhiyyə Nazirliyinə və Əmək Bakanının Sosial Müdafiəsi Nazirliyinə göndərilib. Amma bu günə kimi heç bir qurumla, iki qurumla da mənə cavab verilmir. Dəfələrlə mən Əmək Bakanının Sosial Müdafiəsi Nazirliyində qəbulda olmuşam. Ayın birində qəbulda olanda mənə bildirdilər ki,
Emin Cavadov məni qəbul elədi və bildirdi ki, 3 gün bizə möhlət ver, 3 gündən araşdıra sənə cavab veriləcək. 3 gündən sonra mənə zəng olundu və bildirdi ki, sənə əlillik dərəcəsi düşmür. Mən dedim, nə tər düşmür? Düşmürsə əgər mənə, demirsiniz, ölkədə qanunla idarə olunur, mənə rəsmi şəkildə intina verilsin, mən verim məhkəməyə. Onsuz məhkəmə də sizin tayvuzdur, siz dedi, üzlə hərəkətlə oturub dururlar. İndi hal-hazırda məhkəmə şifar zəkazdan işləyir. Bununla bağlı dəfələrlə mən İlham Əliyevə məktub yazmışam, baxan yoxdur. Mən burdan üzümü tuturam Sahir Babayevə. Axşama qədər Sahir Babayev istirahatlardan, şəffaflıqdan danışır. Hansız şəffaflıqdan danışır? 50 dərəcəsində korrupsiya var, var. Sosial yardım sahəsində korrupsiya var, var. Özünə məşğulluq sahəsində korrupsiya var, var. Mən əlil ola ola məni süründürürlər. Da canımdan bezmişəm. Sahir Babayevdə Səlim Müslümovun yolun gedir. Səlim Müslümovun ölülərinə rəhmət oxutdurur Sahir Babayev.